Ukrayna ordusunun eks hücumu devam edir. Rusya medyasının yazdığına göre Ukrayna ordusu hazırda Krasny Liman istiqamətində hücuma keçməyə hazırlaşır. Bu şəhər üzərində nəzarəti bərpa etsə, Ukrayna ordusu Rusya ordusunun bu bölgədəki təminat yollarını kəsə bilər. Azadlıq radiosunda olan məlumata görə Ukrayna ordusu Xarkov vilayətində bəzi istiqamətlərdə Rusiya sərhədinə yaxınlaşıb. Reuters'in məlumatına görə bu məlumatı Rusiya televiziyasına müsahibəsində Rusiyanın Xarkov vilayətinə təyin etdiyi qondarma nümayəndə Vitali Qantsev təsdiqləyib. Ukrayna ordusunun əç hücuma cəlb etdiyi qüvvələrin sayı bizimkindən azı 8 dəfə çoxdur. Ona görə də hesab edirəm ki, Rusiya komandanlığı şəxsi heyəti qorumaq və yenidən qruplaşmaq üçün geri çəkilməyə əmri verib. Ukrayna birləşmələri və qərbdən olan könüllü qüvvələr Rusiya sərhədinin lap yaxınlığındadır. Vəziyyət hər gün, hər saat çətinləşir. Onlar Xarkov vilayətinin şimalında yaşayış məntəqələrini tutub və sərhədin lap yaxınlığına gəliblər. Ona görə də oradakı əhali sərhədi keçə bilmir. Ukrayna ordusu bundan öncə Rusiyanın administrativ nümayəndələr təyin etdiyi Üzyum və Kupyansk kimi əsas təchizat mərkəzlərini ələ keçirib. Ukraynanın Müdafiə Nazirliyi isə bu arada Rusiya ordusunun Xarkov vilayətini demək olar ki, tamamilə tərk etdiyini göstərən xəritə yayıb. Xarkovun qubernatoru Oleh Sinehubov sentyabrın əvvəllərindən Ukrayna ordusunun ümumilikdə bölgədə 40-dan çox yaşayış məntəqəsini geri aldığını deyir. Çeçenistan lideri Ramzan Kadyrov isə bu arada Rusiya prezidenti Vladimir Putini Ukrayna müharibəsində yekun qələbəni təmin eləmək üçün dərhal dəyişikliklər etməyə çağırıb. O bunu sentyabrın 12-sində özünün Telegram hesabında yayıb. И если сегодня, завтра не будет сделан изменений Дон по стратегии Дон проведения специальной операции Дон, я вынужден буду выходить на руководство Министерства обороны и руководство страны, чтобы разъяснить им ситуацию, которая на реально находится на земле Дон. Украина Дзянуб Хэрби командованный сөзчүсү Наталья Хеменюкса сентябрь 12-сінде Cənub istiqamətində daha bir neçə yaşayış məntəqəsinin azad edildiyini və ümumilikdə təxminən 500 kvadrat kilometrə yaxın ərazinin Rusiya qüvvələrindən təmizləndiyini bildirib. Ukrayna rəsmilərinin dediklərinə görə, Ukrayna ordusu əks hücum əməliyyatlarında irəlilədiyinə görə Rusiya ordusu Ukraynanın vacib mülki obyektlərini raket atəşinə tutur. Nəticədə Xarkov, Sumı, Poltava, Zaporojye və Dnepropetrovsk vilayətlərində elektrik və su problemi yaranıb. Ukrayna rəsmiləri Rusiyanın ölkənin ikinci ən böyük elektrik stansiyası olan Xarkov elektrik stansiyasının vurulduğunu bildirirlər. Amma Kiyev hakimiyyəti sentyabrın 12-si səhər saatlarında Xarkov vilayətində elektrik enerjisi və su təchizatının 80%-ə qədər bərpa olunduğunu bildirib. Kreml isə sentyabrın 12-sində bütün bunlara cavab olaraq bildirib ki, Ukraynada keçirdiyi və xüsusi hərbi əməliyyat adı verdiyi müharibədə öz məqsədlərinə nail olacaq. Reuters yazır ki, bu Ukraynanın əks hücum əməliyyatına başlamasından bu yana Moskvanın son günlər cəbhə xəttində baş verənlərə ilk reaksiyasıdır. Kremlin sözçüsü Dmitri Peskov həmçinin bildirib ki, Rusiya Ukrayna ilə sülh danışıqlarına indiki şəraitdə heç bir əsas görmür. Rusiya fevralın 24-də Ukraynaya hücum edib. Bu müddət ərzində ölkənin bir sıra şəhər və qəsəbələri dağıdılıb, minlərlə adam həlak olub, milyonlarla insan ölkədən qaçqın düşüb. Hazırda döyüşlər Ukraynanın şərqi və cənubunda davam edir.